Mahv olsun, mahv olsun Amerika! Mahv olsun, mahv olsun Amerika! Ölüm olsun Trump'a! Ölüm olsun Trump'a! Ölüm olsun Netanyahu'ya! Ölüm olsun Netanyahu'ya! Ölüm olsun Sarkisyan'a! Ölüm olsun Sarkisyan'a! Terörizmi dəstəkləyənlərə Azərbaycan dövlətində yer yoxdur! Dərhal çıxmalıdırlar burada! Mahv olsun Amerika! Mahv olsun Amerika! Terörist Trump'a ağır! Amerika dünyada sülhün, insan haklarının güya tarifatsızını çıkışırır, askerlikler değil. Amerika dünyada terörizmin, şart katilinin, çarparanın ölümünün tarifatsızıdır. Ölüm olsun Amerika'ya! Ağır olsun Amerika! Ağır olsun! Redd olsun, redd olsun sefirlik! Redd olsun, redd olsun sefirlik! Qarabağın azadlığı Qüdüsdən keçir! Qarabağın azadlığı Qüdüsdən keçir! Qüdüsün azadlığı, Qarabağın azadlığı! Qüdüsün azadlığı, Qarabağın azadlığı! Terrorist Trump! Terrorist Trump! Terrorist Trump! Terrorist Trump! Trump'a ölüm! Trump'a ölüm! Trump'a ölüm! Azərbaycan xalqı, dünya müsəlmanları iki sifət riyakət siyasəti qəbul etmir. Dərhal terroristlər bu məmləkətdən çıxmalıdır. Terrorizmi dəstəkləyənlərə və havadarlarına ölüm olsun, ağır olsun. Ölüm olsun, ağır olsun. Ölüm olsun. Ölüm olsun. Amerikanın ATƏT-dəki fəaliyyətinə xitam verilsin. Xitam verilsin. Qarabağ ancaq müdahil insanların əleyhinə alınacaq inşallah. İnşallah. Ölüm olsun Trump'a. Ölüm olsun Trump'a. Terrorist Trump'a ölüm olsun. Terrorist Trump'a ölüm olsun. Qüdüsparəstin durmalıdır. Qüdüsparəstin durmalıdır. Mahv olsun, mahv olsun Amerika. Mahv olsun, mahv olsun Amerika. Mahv olsun, mahv olsun Siyonizm. Mahv olsun, mahv olsun Siyonizm. Mahv olsun, mahv olsun. Buldur Ermenistan! Mahv olsun! Mahv olsun! Buldur Ermenistan! Trump'a ölüm olsun! Trump'a ölüm olsun! Netanyahu'ya ölüm olsun! Netanyahu'ya ölüm olsun! Sarkisyan'a ölüm olsun! Sarkisyan'a ölüm olsun! Üçse Karabağ'a azatlık! Üçse Karabağ'a azatlık! Amerika'nın ATƏT'teki faaliyetine son doğursun! Son doğursun! Amerika dünyada İsrail hegemonluğu son 25 ildə məhvə düçar olacaq. İnşallah. Azadlıq, Qüdsə azadlıq. Qarabağa azadlıq. Qarabağa azadlıq. Qarabağa azadlıq. Trump'a ölüm olsun. Trump'a ölüm olsun. Maşallah. Allah razı olsun. Bu bizim sözümüzdür, prezidentimizin sözüdür. Kardeş biz size bu Allah! Muhammed! Amerika'nın adetteki faaliyetine vermemişsin. İşgalci Amerika'ya, İsrail siyonuzda. Ne zaman kurdu Ermenistan'a ölüm olsun. Ölüm olsun! Allah'a emanet olun. Allah'a emanet olun. Allah'a emanet olun. Allah'a emanet olun. Allah'a emanet olun.
Я буду сам, я буду сам, я буду сам.